Pelosi'si, başkası gelip gidebilir İravan'a. Onları güclü göstərə bilər, orada ağlaya bilər. Əvəzində də 125 milyon dolar götürə bilər. Onda 25 milyonunu Vardanyan verir qanara şəklində. Amma Amerikanın dərin dövləti və xüsusən də Pentagon Azərbaycanı küstürməz. Azərbaycan çox strateji, mühüm bir partnördür. İran həm məsələsi Avrupa varkən, bəli. İran və o da həm də ona dəlalət edir ki, İranla bağlı məsələ dünyanın gündəmindədir və gizli gündəmindədir hələ ki. Bizi indi bölgədə bizim üçün bir neçə təhdid və təhlükə var. Təhdidlərdən birincisini mən ilk sıraya İranı qoyuram bu an üçün. İkincisi Rusiyadır, üçüncüsü ya da üçüncüsü ola bilər İravandır, Ermənistandır. Cari təhdidlərin ikisi də çökmək ərəfəsində olan dövlətlərdən gəlir. Bu, gələcək kateqoriyasında çox yaxşı bir vəqdir bizə. Perspektivlər açır. İran da çökür, daxildən dağılır və bu dəfə sakitləşə bilər. Bu dəfə də sakitləşə bilər. Amma İran öz xalqına əkmək su verə bilmir, azadlıq verə bilmir, heç bir haqq və hüquqlarını verə bilmir. Küncə çəkilmiş gerilim ki, geri qalmış. Geri zehniyyətlərin yönəltdiyi, dünyanın yeni çağdaş çağrışlarından xəbərə olmayan bir qrupun, bir kastanın, ruhaniyyətin yönəltdiyi bir ölkədir. Bunun gələcəyi yoxdur, mümkün deyil. Bunun gələcəyi və görəcəyi Sovetlərdən də daha az məsafəlidir. O bir tərəfdən də Rusiyadır və Putinin səhvi, yanlışı nəticəsində elə bir bataqlığa batıb ki, mən Ukraynaya bataqlıq demək istəmirəm. Müharibə bataqlığı. Müharibə bataqlığı, bəli. Müharibə bataqlığına batıb və oradan çıxması istəsə də mümkün deyil. Dörd bölgəni birləşdirəndən sonra Putinə əlinə ideologiya düşdü müharibədən çıxmaq üçün. Elə mən bunu istəyirdim. Rusları qorudum, ərazilər birləşdirdim, mən çıxıram. Amma kimdə onun yaxasını buraxan? Amma buraxmadılar. Üstəlik də o ərazilər ki, özünə birləşdirmişdi, o ərazilərdən Ukraynanın hücumu başladı. Bu baxımdan da Rusiyanın da gələcəyi yoxdur, Putinlə yoxdur. Bax, belə bir vəziyyətdə Azərbaycan öz problemlərini həll etmək üçün görünən budur ki, çox dərin və bizim bildiyimizdən, gördüyümüzdən daha əhatəli bir koalisiya tapıb özünə. Və Azərbaycan prezidenti bilirsiniz, bu türlər demişkən, gözü qara və cəsur adamdır. Yəni, burada kimi xoş gələr, gəlməz, ayrı şeydir. Dünən gördük, Putin əlidir, çağırmışsan, amma belə bir məsələ yox. 44 günlük müharibədə də, o müharibəyə girmək özü. Dünən çox kritik görüşüdür, haqqı. Ondan sonraki proseslər, bunlar hamısı onun deməli, nə dərəcədə cəsarətli adam olmasını göstərir. Amma Aygün xanım, mən bu 30 il ərzində, deyək belə deyək də, son 19 il ərzində bir məsələni müşahidə eləmişəm. Biz həm də axı bunu təftişçi, müşahidəçiləmiş media mənsub olaraq. Bir məsələni görmüşəm ki, o nə qədər cəsur və gözü qara adam olsa da ehtiyatlı adamdır. Ölkəsini heç zaman boşuna risklərə soxmaz. Bugün Azərbaycan televiziyasında, rəsmi televiziyalarda, rəsmi informasiya kanallarında iki istiqamətin ikisindən də əvvəli başlı informasiya müharibəsi gedir. Top ateşləri atılır, əvvəli başlı artilleriyə. Son 29 ildə belə şey olub, yox. Az TV-də heç zaman. İstər Heydər Əliyevin dövründə, istər İlham Əliyevin dövründə heç zaman ölçü biçi gözlənilir. Cəmiyyətdən reaksiyalar olub, biz nəsə demişik, siz demişsiniz, başqaları, amma rəsmi dövlət səviyyəsində. İnformasiya müharibəsi anlayışının bütün kriteriyaları üzrə proses getməyib. İndi o gedir. Və kifayət qədər də yaxşı gedir. Aydınladıcı, autoriya qoruyucu və hücum xarakteri. İnsan hərdən gözünü belə qovub baxmaq istəyir. Gerçəkdən mi bunlar baş verir? Uzun uzadı niyə deyil? Bəli. Yəni, İlham Əliyev arxasına bu iki təhdiddən daha böyük güc almasa, heç zaman bunlara qarşı ölkəsini ilədə verməz. İlham Əliyev Azərbaycanı qorudu Rusiyanın baskısından. Nə şəkildə qorudu? Xan kəndinə girməməklə qorudu. Xan kəndinə girə bilərdik biz, girmişdik də. Tehran Mənsumov, Allah ona can sağlığı versin. Mən onu gerçək milli qəhrəmanı hesab edirəm. Rasiyanın telefonu söndürərək girmişdi oraya. Amma gördünüz, Bakıya İskəndər atdı Putin. Helikopter məsələsindən sonra Azərbaycana qoşun yenəcəyindən. Biz hələ bilmirik nələr oldu.
Rusya gerçekten de bu ayının min oyunu var değiller. Rusya birisi de ayı değiller. Rus ayısı. O ayının pencesine Azerbaycan'ı vermedi, manevra etti. Ama indi Rusya'nın da İran'ın da üzerine gelirse ve cesaretle gelirse ve gidip Putin'in yanında oturur diye ki bırakan bilirsen ne var? Bu Qarabağ meselesi bitip sen bu sohbet edemem burada. Bunun tercümesi bu değil. Açık. Bu çağrı evet. Qarabağ'la bağlı, statusla bağlı. Bir gün evvel Qarabağ'da miting el ettirir. Orada ictimai qaydada deyir ki, sən bu söhbəti niyə edirsən ki? Mən bu məsələni mən qurtarmışam, bu mənim işimdir. Rahat bəy, o mənim eləmədi. Yəni, bax, reaksiya da vermədi ki, yox, idam gedər o ki, bu hələ proses var, Qarabağda dünən hadisələr olub falan, bir kəlmə də demədi. Bir təklif var, dünən dostlardan eşitmişdim. Əziz seyircilər, lütfən, fərə baxanlar, bəyənsinlər, söhbətimizin məncə maraqlı bölümünə gəlib çatırıq. Bəzi